Əl Cəzirə telekanalında işğaldan azad edilmiş ərazilərlə bağlı reportaj yayımlanıb. Telekanalın reportyoru Charles Dartford bildirir ki, 2020-ci ildə baş verən müharibə nəticəsində Azərbaycan ordusu 30 illik işğala son qoyub. Reportyor tamaşaçıların diqqətini azad edilmiş ərazilərdəki mina problemini də çatdırır. Reportajda Azərbaycanın Xankəndi şəhəri haqqında da məlumat verilib. Qeyd olunub ki, Qondarma Respublikanı dünyanın heç bir ölkəsi tanımayıb və Qarabağın ən böyük şəhəri Xankəndidir.